Çox yaxşı xatırladırsınız. Putin'in Vladivostok'da verdiği açıklama həqiqətən də təpədən dırnağa anti-Azərbaycan açıklaması idi. Çox açıq şəkildə öz diliylə deyir ki, bizim Qarabağ nizamlamasındakı variantımız onu nəzərdə tuturdu ki, Qarabağ tam halında və üstəlik də Kəlbəcər və Laçın rayonları Ermənistanın yurisdiksiyasında qalırdı. Bunu açıq şəkildə Putin bütün dünyanın qarşısında bəyan eləyir və o əmindir ki, rəsmi Bakıdan, İlham Əliyevdən, onun hökumətinin nazirlərindən ona bir etiraz gəlməyəcək ki, sən hara barədə danışırsan bu sözləri? Qarabağ, Kəlbəcər, Laçın sahibsiz torpaqlardır mı? Sən mi qərar verirsən ki, Kəlbəcər, Laçın, Qarabağ kimin yurisdiksiyasında olsun? Sən mi o səlahiyyətə sahibsən ki, bu torpaqların taleyini həll eləyəsən? Baxın, Putin tam əmindir ki, ona bu sözlər deyilməyəcək. Əgər o bu sözlərin ona deyilə biləcəyini mümkün saysaydı, beləcə bütün dünyanın qarşısında arxayın şəkildə bunu danışmazdı ki, biz istəyirdik ki, Qarabağ tam halında, üstəlik də Kəlbəcər və Laçın Ermənistanın yurisdiksiyasında qalsın, amma Ermənistan rəhbərləri daha çoxunu istədilər. Yəni, o mümkün bir plan imiş, amma Ermənistan rəhbərliyi maksimalist olub. Yəni, burada Putin Ermənistan rəhbərliyini, konkret olaraq Paşinyanı maksimalist olmaqda öz aləmində ittiham edir, amma onun heç narahat eləmir ki, bəs burada 10 milyonluq Azərbaycan xalqı var. O Azərbaycan xalqı tək İlham Əliyevdən və onun balaca bir qrup, hakimiyyətdə olan qrupundan ibarət deyil. O Azərbaycan xalqı görür ki, Rusiyanın rəhbərliyi onun torpaqlarını sahibsiz torpaqlar kimi paypüş eləmək istəyirmiş, amma o bunun Azərbaycan xalqı tərəfindən eşidilməsindən narahat deyil. Çünki o inanır ki, Azərbaycanda xalq heç nəyi həll eləmir. O inanır ki, İlham Əliyevin avtoritar rejimi onsuz da Azərbaycan adından istənilən qərarları verə bilir və Azərbaycan xalqının səsi heç arada eşidilmir. Eynən özü Rusiya xalqını hansı vəziyyətə salıbsa, arxayındır ki, Əliyev də Azərbaycan xalqını o cür hüquqsuz vəziyyətə salıb, ona görə də onu narahat eləmir Azərbaycan xalqının mövqeyi. Axı bu cür açıqlamadan sonra, üstəlik hələ bununla da kifayətlənmir. Putin sonra nə deyir? Putin sonra Paşinyanı açıq, aşkar, Azərbaycanın ərazi bütövlüyünü tanıdığı üçün, Qarabağı Azərbaycan torpağı kimi tanıdığı üçün qınayır. Açıq deyir ki, Paşinyan Qarabağı Azərbaycan torpağı kimi tanıyandan sonra bizə daha nə qalır demək? Daha biz nə edə bilərik? Bunu açıq şəkildə erməni xalqına şikayət eləyir. Amma başa düşmür ki, axı bunu Azərbaycan xalqı da görür. Və bu açıqlamalardan sonra, bunu çox açıq şəkildə bəyan edirəm, Rusiyanın, xüsusilə hazırki Rusiya hakimiyyətinin tərəfində olub bugün açıq ölkədə təbliğat aparmaq tərtəmiz antimilli xəyanətkar bir mövqeydir. Azərbaycanın torpaqlarını bizim başımızın üzərindən paypüş eləmək istəyən bir hakimiyyətin burada utanmadan təbliğatını aparanlar, həm də bu təbliğatı Putin və İlham Əliyevin paralel təbliğatını aparanlar, əlbəttə ki, bu Azərbaycanın milli maraqlarına böyük bir zərbə vurmuş olurlar bu insanlar. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, artıq hər şey çox şəffaf baş verir. Bəli, Rusiya Azərbaycan xalqı ilə heç hesablaşmadan sadəcə Azərbaycanla Ermənistan vuruşsun, biz də regionda öz hegemonluğumuzu saxlayaq siyasətinin arxasında gedir. Və İlham Əliyev və komandası bu siyasəti qəbul edir, etiraz eləyə bilmir. Niyə görə etiraz eləyə bilmir? Çünki əgər etiraz eləsə, Rusiya açar sandığı tökər pambığı. Yada salar ki, bəs o yeniləşmiş Madrid prinsiplərində Dağlıq Qarabağın öz müqəddəratını təyin etməsinə razılığı kim vermişdi? İlham Əliyev əlbəttə. Açar sandığı tökər pambığı ki, bəs Dağlıq Qarabağa dünyadakı ən yüksək statusu kim vəd eləmişdi? Heydər Əliyev. Bəs həmin o Lavrov prinsiplərinə, həmin o 5 rayonun azad olunmağından söhbət gedir. Əslində Putin yeni bir şey danışmır. 5 rayonun azad olunması sadəcə Azərbaycan təbliğatı o zaman Qarabağın və Laçın və Kəlbəcərin taleyindən susurdu. Biz danışırdıq o barədə. Amma həmin o 5 rayonun azad olunması nəzərdə tutan Lavrov planını Azərbaycanda bəhbəhlə təbliğ edirdilər. Hətta Lukaşenko sonra açdı, tökdü ki, həmin o 5 rayonun azad olunması üçün
İlham Əliyev Ermənistana 5 milyard dollar pul da vermək istəyirmiş. Yəni o 5 rayon azad olunur və yerdə qalır Qarabağ, Laçın və Kəlbəcər Ermənistanın yurisdiksiyasında. Azərbaycan hakimiyyəti bunlara vaxtilə razılaşıb, ona görə səsi çıxmır. Ona görə səsi çıxmır. Və nəhayət burada təkcə Rusiya qorxusundan söhbət getmir. Mən hesab eləmirəm ki, Azərbaycan hakimiyyəti hazırda da Rusiyadan möhkəm qorxur. Çünki Rusiya elə bir vəziyyətdədir ki, artıq Rusiyanın o əvvəlki qüdrəti yoxdur. Azərbaycanda da, başqa ölkələrdə də heç nəyə nail ola bilməz. Heç balaca, zəif Ermənistanda Rusiya heç nəyə nail ola bilmir. İlham Əliyevlə Putini birləşdirən həmin o avtoritar dəyərlərdir. Baxın, deməli bu günlərdə biz hamımız nə gördük? Demək, Putin böyük bir fəxarətlə Şimali Koreya lideri Kim Chen Un-u qəbullədi. Rusiyaya səfərə gəlmişdi. Və Rusiya təbliğatı bir neçə gündür bunu dünyanın ən qlobal xəbəri kimi təqdim edirlər. Mən xatırladım ki, cəmi bir neçə il bundan öncəyə qədər BMT Təhlükəsizlik Şurasının saysız hesabsız qətnamələri ilə bütün dünyadan təcrid olunmuş Şimali Koreya lideri ilə ümumiyyətlə heç kim oturub durmur. Tam izolyasiya olunmuş, dünyada ən təcrid olunmuş bir liderdən söhbət gedir. Və indi Rusiya elə bir vəziyyətə düşüb ki, insan hüquqları adına heç nəyin olmadığı, 21-ci əsrin ən sərt diktaturasının hökm sürdüyü bu qəddar rejimin başçısı ilə bir yerdə olmağı özünə fəxr sayır. Və Azərbaycan hakimiyyəti də bacardığı qədər çalışır ki, həmin bax bu avtoritar rejimlərin həmrəyliyinə öz tövbəsini versin. Necə Rusiya, Belarusu, Suriyanı, Azərbaycan hakimiyyətini, Tacikistan kimi ölkələri, bunları yığır başına bütün o avtoritarların klubunu yaradır. O cümlədən o Afrikada 4-5 hərbçi tapılıb ki, qanunu hakimiyyətləri devriblər, qiyamçı polkovniklər, generallar, onlardan ibarət öz aləmində birlik yaradır bütün bu mütərəqqi dünyaya qarşı. Azərbaycan hakimiyyəti də bacardığı qədər, nə bilim, bir gün Kuban vitse prezidentini bura dəvət edir, bir gün Cibutinin, Eritriyanın, 93-cü ildən bəri seçki keçirməyən hökumətlə dostluq, əməkdaşlıq edir. Bu kimi ölkələri, Ərəb dünyasından ən qəddar ölkələri məhz çağırır Azərbaycana və bunlar çalışırlar ki, bu avtoritar rejimlər yıxılmasınlar. Onlar elə bil ki, başa düşürlər ki, zaman artıq onların payızını gətirib çıxardıb. Artıq dünyadakı bu avtoritar rejimlər çökmək ərəfəsindədirlər. Bu gələn dalğa, bu yeni demokratiya dalğası bunları da çox güman ki götürəcək. Mən biraz əvvəl vurğuladım. Artıq Lukaşenko ilə bağlı da həbs qərarının çıxarılması üçün Beynəlxalq Cinayət Məhkəməsinə müraciət olunur. Və bu dalğada İlham Əliyevin marağı ondan ibarətdir ki, Rusiya regionu tərk eləməsin. Rusiya gec məğlub olsun və ya məğlub olmasın. Və Rusiya qalsın regionda. Ona görə də Rusiya nə deyir desin, Azərbaycanda Rusiyanın əleyhinə heç bir səs çıxmır. Çünki Azərbaycan hakimiyyəti həyatı olaraq Rusiyanın indiki rejiminin iqtidarda qalmağında maraqlıdır. Görün, bu qədər kampaniya apardılar bütün yay boyu. İranla Azərbaycan hakimiyyətinin arasında çox böyük gərginlik yaşandı. Amma indi baxıram, hökumətin bu yandaş mediyası təzədən başlayıb ki, yox, 2-ci Qarabağ savaşından sonra İlham Əliyevin bir altılıq modeli var idi. Yəni Cənubi Qafqazın 3 respublikası üstə gəl, Rusiya, Türkiyə, İran. Ancaq biz problemlərimizi bu arada həll eləməliyik. Türkiyə ilə bağlı məsələ aydındır. Türkiyə istənilən halda və istənilən iqtidarlar zamanı regionda olacaq. O başqa məsələ. Amma bunlar açıq-aşkar deyirlər ki, biz Rusiya və İranla regionun problemlərini necəsə həll eləməliyik. Hətta bir-birimizin ətini yesək də sümüyünü atmarıq, çünki avtoritar rejimlərik. Amma Qərb bura gəlməməlidir. Niyə görə gəlməməlidir? Qərb nə edib bunlara? Azərbaycana nə edib? Uzaq başı, biləsiz. Mən bilirəm ki, çox təəssüf ki, hökumətin bu təbliğatı xeyli işləyib, bizim bir sıra sadə, zəhmətkeş, halal vətəndaşlarımız heç bir siyasi ambisiyası olmadan bu təbliğatın təsirinə düşüb. Əziz həmvətənlər, biləsiz ki, bugün o Ermənistan durub açıq şəkildə bəyan edirsə ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq. Ammasız, ancaqsız Qarabağ Azərbaycanındır. Bax, bunu Paşinyan deyir ha bu günləri. O qərbin xidmətidir. Bunu bu yaxınlarda Lavrov özü təsdiq elədi.
Lavrov özü təsdiq elədi ki, bizim 9 noyabr sazişində Qarabağın statusu qeyri-müəyyən qalırdı gələcəyə. O zaman o məsələ həll olunmamışdı. Amma Paşinyan getdi, deməli Praqada Avropa Birliyinin həmin toplantısında nə zaman? 2022-ci ilin sentyabrında bu barədə açıqlama verdi. Yəni az qala savaşın bitməsindən 2 il sonra. Yəni çox təəssüf ki, biz hətta o qəhrəman ordumuzun gerçək hərbi zəfərindən sonra da Paşinyana və Ermənistan liderlərinə bunu qəbul etdirə bilməmişdik ki, Qarabağ Azərbaycandır. Amma Qərb bunu qəbul etdirdi. Necə qəbul etdirdi? Paşinyan dedi ki, mən Rusiyadan xilas olub Qərbin bir parçası olmaq istəyirəm. Həmin Qərbin Azərbaycan hökuməti tərəfindən əş təbliğata məruz qoyulan liderlər də Paşinyana dedilər ki, sən Qərbə o zaman inteqrasiya edə bilərsən ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyacaqsan, Qarabağınla bağlı separatizmdən əl çəkəcəksən, Türkiyə ilə problemlərini həll edəcəksən, ondan sonra normal bir hüquq dövləti olaraq gəlib bizim birimiz ola bilərsən. Amma sən Azərbaycana qarşı bu əsassız ərazi iddialarında qalacaqsansa, savaş aparacaqsansa, Rusiyanın da maşası olacaqsansa, sən Qərbin bir parçası ola bilməzsən. Qərb bunu dedizdirib Ermənistan rəhbərliyinə. Amma Azərbaycanda baxın, nə dərəcədə hakimiyyət tərəfindən Qərbə qarşı bir kampaniya aparmış. Bəli, məhz o Qərbin Azərbaycana buraxılmaması üçün Azərbaycan hakimiyyəti, İlham Əliyev hökuməti hazırdır ki, Putinlə istənilən qədər deməli əməkdaşlığa getsin, onun istənilən anti-Azərbaycan sözlərini eşitməməzliyə vursun, üstünü vurmasın, ona hər şey güzəşdə getsin, tək ki, Qərbin demokratiyası bura gəlib çatmasın. Hə, Qərbə qarşı antipatiyaları demokratiya ilə bağlıdır. Yalnız və yalnız demokratiya ilə bağlı. Nə oldu? O demokratiya məsələləri gündəmdə olmayanda Azərbaycan xalqının pulları ilə gedib həmin o Fransada muzeyləri, deməli qəsrləri, parkları hamısını təmir elətdirən mən idim mi? Başqa bir müxalifətçi idim mi? İlham Əliyev onun həyat yoldaşı deyildi mi? Bəli, onların Qərblə yeganə mübahisəsi demokratiyaya görədir. Bu günləri Qərb daha ciddi şəkildə demokratiyanın dəstəklənməsi siyasətini aparır. Və xüsusilə də Rusiyanın məğlubiyyətindən sonra deməli Qərbin postsovet məkanında demokratikləşmə prosesi ilə bağlı təkidli çağırışları olacaq. Ona görə də bax o mərhələ baş tutmasın deyə Azərbaycan hakimiyyəti hər şey eləyir ki, Putin Rusiyası ayaqda qalsın, regionda qalsın. Ona görə də Putinin Azərbaycanla bağlı bu cür həqarətli çıxışları səssiz yola verilir. Ona cavab verilmir. Bəli, Azərbaycan hakimiyyəti üçün Azərbaycanın milli maraqları yox, kürsü maraqları prioritetdir və bu növbəti dəfədə özünün belə deyək, təsdiqini tapmış oldu.